O pişirmemiş yeme köylerde biz C vitamini ve A Bəli. vitamini müqayisə Bolludur. edəndə pişmişe Bəli. daha çoxdur. Daha çox. Pes bu arada diyebilmeliyiz ki tüm bisküvisel maddeleri ham yiyin. Çiğ yiyək ya pişirmişik. Bəli, ya İkisi da də şey pişir. lazımdır. İkisi de lazımdı. Mesela Bəli. gündə biz bu türlü deyə bildik ki, tərəvəzlər, yani biz bu türlü bir şeyin değerini ölçərik ki, ne kadar bir maddenin kalorisi az ve vitaminler ve mədəni Vitaminləri, tuzları mineralları çox, çox. o O değerli madde faydalıdır. Bəli. sayılır. Siz bir livan doğranmış tərəvəzlərdə 25 kilo kadar enerji alırsınız. Bəli. Ama içinde vitaminler ve mədəni tuzlar daha çoxdur. Çoxdur. Ama diğer taraftan mesela görürüz ki, bir çay kaşığında yağda 45 kilo kalori alırsınız. Ama içinde çok da değerli Bəli, madde bir şey yoktu ve yoxdur. kaloriden zengin. Pes o değersiz bu Bu değerlidir. dəyərlidir. Ve eğer esirik hücrelerimiz gıdalansın, biz diyoruz ki, hatmen bu arada o kalori az ve değerli Dəyəri madde çox, çok olsun. onu istifadə edirlər. Terevezler bu yani Bu bu özelliğe xüsusiyyətdədirlər, malikdirler. malikdirlər. Görürük ki, tərəvəzlərdə eğer biz bir livan yiyiruq, bir livan tərəvəz doğranmış yiyiruq, bu çoxlu bizim bədənimizə fayda verir. Ama belki burada bu sual gəlir araya ki, ne kadar tərəvəz gündə Bəli. yeməliyik? Biz yiyiruq 4 ila 5 pay gündə yiyilsin. Her tərəvəz payı bir livan pişirməmiş, yani Bəli, ki. çiğidir. Yani biz 5 livan çiğ tərəvəz gündə yiysək ki, bu salata olabilir, sonra o yeməli Elə göylər bəli, ve yeməli göy tərəvəzlər bəli ola olabilir. bilər. Belki de biz tərəvəzlərdən görürük, bazı xuruşluq Bəli, yemək hazırlayıb. hazırlayırıq. Badmucan var, yani Bəli. kedi var, diğer şey, bal qabağı var, dindirsel. Bəli. Bunlar bir görürük, xuruş şeklinde istifadə edirik. Ama çünkü tərəvəzlər pişəndən sonra biraz o həcmləri azalır. Azalır. Her yarım livan pişirmiş tərəvəz Bir bir livan çiğ tərəvəz çiğinə deməkdir. bərabərdir. Pəs gündə Bir əgər payı düşür yarı bəli, bardaq. əgər biz günlük miqdarı istəsək yeyək, yəni 4 ila 5 pay gündə yesək, bu Bəli. bizim bədənimizə dəyərli maddələri yetirir. Amma bu arada yine de qeyd etməliyəm ki, bu tərəvəzlər dəyərli maddələrin sahibidirlər. Amma əgər biz çox onları pişirsək, Bəli. ya doğru şekilde bunu hazırlamasaq, Hazırlamasa onların içindeki değerli maddeler aradan aradan gidecektir. gedir. Pes biz istiyoruz, eğer bir resme bir şekilde baksaq, görürük o maddeleri hardan getiriyoruz, ne tür biz bunu yiyoruz, görürük bir sele elimizde, bazara gidip onun içinde bazı maddeleri alırız, bu sele evin içine gelip de hazırlanır, masa üstüne gelir ve masadan bizim karnımıza ya hücrelerimize gelir. Bu arada her bu merhalede biz önemli yöntemleri yani uygulamalıyız ki bizim bədənimizə değerli maddeler Maddeler yetişsin. yetirsin. Biz iki adımı burada getdik. Bəli. Yani gördük ki bu arada eğer biz yemekleri yiyende çok pişirmiyoruz ve bunu yani ve bu arada bunu da yaşlı parantez arasında diyelim ki taze yemekler, yani bazen görürük ki bir yemekler koyuruq soyucunun Bəli, içinde ya frizerin dondurucuya. içinde, sonradan bunları Sonradan yiyoruz. istifadə Ama edirik. düzlü frizer içinde ya soyucunun içinde bu maddeler yaxşı kalırlar. Kalır. Ama bunların içinde bakteriler rüştülenmiyor. Bəli. Ama o taraftan değerli maddeleri zaman geçtikten Bəli. azalır. Pes bu arada bu son Bəli. merhalede yaxşıdır ki biz Təzə-təzə. xüsusilə yay fəslində Fəslində, bəli. Her şeyin için tazası var Bəli. da bunu frizerden çıkartıp Çıxardıb hazırlanmıyor. hazırlayın. Elə onu orada alıp ve oradan pişirerek yiyek ki Bəli. bu değerli maddeler çok olsun Bəli. içinde ve hücrelerimiz yaxşı doysun. Pes bu son merhalede hem taze yemek yiyek hem doğru yolları Hazırlayaq. hazırlayak, bu çok önemlidir. Bir de ki bunu bu son merhalede bunu qeyd etməliyəm ki ne kadar biz zamanı, yani pişirmek zamanını qısaltsaq, o kadar onun içinde değerli maddeler çok Çox olacaktır. olacaq.
Bəzən görürük ki, ağrampəz adında bir Bəli, makinə var. yavaş pişirir məsələn, Yavaş pişirir. bərqi bir makinadır. Bəzən görürük özümüz o sobanın ayarını Bəli, salıb ayarını ki, azırı azaldırıq. qoyuruq məsələn bu yerinə Yavaş düşün, yavaş pişirir. 4-5 saat pişir. Amma bu zaman uzanır. Bəli. Zaman uzandıqca o dəyərli maddələr azalacaqdır. Pəs bu arada nə qədər biz gəlsək, zamanı qısalsaq, o qayet yaxşıdır. Məsələn, ət pişdi, qutuldu da onun artıq pişməsi lazım deyil. Lazım değil. Ya məsələn, o incə tərəvəzlər son 15 dəqiqədə biz Bəli. yeməyə artsaq, onlar pişəcəkdir. Pişəcək. Biraz da diri olsa daha yaxşı. Daha yaxşı. Onun içində dəyərli maddələr qalsın. Bəli. Bir də ki, hətmən bu arada bu söhbət gəlir ki, məsələn, makrofer var. Bu nə demək? Bu zamanı qısaldır. Düzdür, zaman qısaldır. Amma onun içində görürük C vitamini daha çoxdur. B ailəsi vitaminləri daha qorunurlar və onlara zərər vurulmur. Amma makroferi mən deyirəm ki, çox işlətməyək. İşlətmir. Çünki onun o əmvacları, Bəli, dalgaları, zadı çox dalgalar yaxşı, o faydalı deyil. faydalı değerler ve bazen o proteinlerin içinde, zürar maddenin içinde o kadar eser koyuyorlar ki onlar bazen xərçəng yaradan bir madde Bəli, şüaları çevrildi. bəlkə xərçəngə səbəb verir. Bəli, ona göre biz elə hemen bu klasik deməli pişirme yöntemlerin Bəli. uygulayaq ve onun içinde zamanı qısaldaq. Qısaldaq. Ve her maddeni zamanında yemeğin içine Bəli. artaq. Tərəvəzləri son zamanlarda artaq. Ət biraz bir vaxt pişir, onu mesela pəxlələrlə birlikte pişirir ve ama tərəvəzlər mütləq o son hissede Son artaq. 15 dəqiqədə, bəlkə 20 dəqiqədə də Bəli, pişir. hazırlanır.